Salam mənim gözəl qızlarım, hər birinizi xoş görmüşəm. Uzun müddətdir sizin üçün uzun vlog paylaşmırdım. Dedim gəlin bir maraqlı video çəkməyə çalışım, görək nə çıxardıram. Bu videoda Trendyoldan yeni aldığım məhsulları da paylaşacağam. Orada qiymətlərini də qeyd etmişəm. Siz də rəydə yazarsınız, görün mənim aldıqlarım içərisində işlətdiyiniz var yoxsa yox. Mən gülləri çox sevirəm, ona görə də maksimum şəkildə çox atmağa çalışıram. Bəs siz sevirsiniz gülləri yoxsa yox? Burada artıq işə gəlmişəm, iş həyatı necə gedir deyə soruşsaz, yoxlamalarımız var, biraz qarışıqlıqdır, ona görə də elə video sayımı azaltmışam. Üstəgəl mən ambara mühasibə olduğum üçün ilin ikinci yarısı mal materialının daha çox gəldiyi vaxtda yavaş-yavaş hazırlıq gedir ki, mallar gəlsin və mən də onları prixod eləyim. Düzdür, belə həvəsli danışmağıma baxmayın, heç də həvəslə getmirəm, ancaq neyniyək, maaş lazımdır, getmək lazımdır. İndi isə sumqamın içərisini göstərim sizə, görün nələr var. Belə mini göstərdim, yəni daha geniş göstərmədim. Belə bir məhsul almışam. Bu məhsulun qiyməti 1 manatdır. Şuraya yapışdırırsan və oradan özünün videolarını çəkirsən. Düzdür, məndən çox yoldaşım istifadə etdi, amma day neyniyək. Burada isə iş yoldaşımla nahar fasiləsinə gəlmişik. Bilirsiniz də artıq mən uzun müddətdir işə yemək aparmıram. Bu tənbəlliyin əlamətidir, yoxsa bilmirəm nəyin əlamətidir. Axır ki, işə yemək aparmağın başımı buraxmışam. Gəldik, naharımızı elədik, biraz söhbətləşdik, biraz da dərdləşdik, sonra qayıtdıq işə. Bu günləri evdə xanım olub yenə çiyələk almışam. Mürəbbə eləyəcəm inşallah, qismət olsa. Kilosunu neçə almışam? 1 manat 70 qəpikdən almışam. Təxmini bir 3 kilo yaxın aldım. Dedim görüm birazını yeyərik, birazını da meyvə eləyərəm. Sonra mürəbbə eləyərəm. Sonra qarğıdalı almışam bir ədədini 60 qəpikdən. Dayıya dedim ki, dayı bunun üstündəkilərini soymur ay başı gördüm. Nə olur ay kişi bunu soyub atanda. Gəl evə gətirmişsə bilmirəm. Nəysə 60 qəpiyə də onu almışam. Mən bazara getməyə axıtım yoxdur. Olsa əslində bazarda bir illərdən nasib olur. Mən iş yerimə yaxın yerdən alıram. Məni Sumqayıtlılar izləyirsə bilər. Və Smorodina almışam. Smorodina. Bu da qəşəngdir. Bu təşəri alıram çünki biraz mürəbbə elədim, amma az çıxdı. Onu görə istəyirəm yeni eləyəm. Bir 3 banka da olsa yaxşıdır. Gilas almışam. Öküz ürəyi gilasdır. İri-iri qəşək-qəşək gilaslardır. Sizə də göstərim. Danışa bilmədim qız. Belə gilaslardır. Göz haqqınızı alın edin. Belə gilaslardır, çox qəşəngdir. Bunun da kilosu 3 manataydı. Onu yeməyə almışam. Soğurulsun əsasən. Bu isə pesokdur. Pesokun kilosu neçədir? Bunun kilosu 1 manatadır. Pesokun da kilosu 1 manat 55 qəpikdir, bacısı. Və mən almışam 3 manat 8 qəpiklik. Rusiyanınkidir bu deməli. Mən birin baxdım 1.37 idi, sonra başqasını götürdüm. Bu sən demə Rusun kimi 1.55-dir. Fərqi var bunun, yəni bilən varsa yazsın. Rusunki yaxşı olur yoxsa adi bilmirəm valla fərqinə bilmirəm. İkinci bu meyvəni yumağa çalışıram. Çünki bu elədir ki, qalsa da xarab olma ehtimalı böyükdür. Ona görə dedim biraz su axıdım, sonra belə bu hissələrini kəsəcəm. Sonra yenə yuyacam. Yəni bir dəfə yumaqla düzəlsi işdə orada. Mən çay süzdüm, gətirənə qədər növbətçiyə töküldüm. Evimizin halı, son halı budur. Çünki sağ olsun, Toğrul'la pişik birləşib evi dağıdırlar. Burada da multfilmə baxırıq. Ancaq indi çevirəcək Toğrul bəy. Mürəbbənin aynından da gətirib yığmışam bura indi. Başlayacağım inşallah. Toğrul ışıq yandır, ürəyim sıxıldı. Qoşaq görək nə var, nə yox. Fərqli, maraqlı bir şeyə baxaq. Siz istirahət edin, nəyə baxırsınız? Ay qızlar, yazın bir yerdə baxaq. Mənə də fərqli nəsə kino adı zadı deyin. Baxım görüm nə var, nə yox. Axşam oldu, evə alması bir-iki aynoyun vardı. Getdik, onları da aldıq. İndi isə qaydırıq evimizə. Axşam başqa aldıqlarımız var. İstəyirəm onları göstərim. Bu bəyimiz özünü öldürüb bayaqdan bu qarpızdan ötürü qarpız almış. Bəli, neçə gündür qarpız yeməmişik, amma axşam alır. Qarpız almış, vəbşin. Sonra pişik üçün qum almışıq. Bu qumdan istifadə edirik biz hal-hazırda. 6 manatdır. İçində də var 5 kilogram. Sonra bir dənə belə balaca pişik yeməyi almışıq, yaş yemək. Bu yeməklər pişiklərin mədəsinə daha çox deyirlər ki, güya faydalıdır. Sonra bir də royalın belə bir kornu almışam. Bala pişiklər üçün. Görək bunu da bəyənəcək, yoxsa yox. 3 manatlıq almışıq ki, biləkdə çox alanda çünki qalır. Sonra yumurta almışıq. Nömrə 1 yumurta. Bunları valla qiymətini istədir. Sonra bir ədəd Bakı çörəyi.
Və qarşıdakı göyərti pomidor xiyar belə şeylərdir. Hə, qızlar, neyiniz, nə işiyoruz? Bu isə artıq növbəti gündür. Anam bizə gəlmişdi. Çünki balkonda olan asılqanlarımız xarab olmuşdu. Evə usta gəlmişdi. Yoldaşım da evdə yox idi, təəssüflər olsun. Ona görə anam gəldi bizə. Usta gəldi, quraşdırdı, çıxdı, getdi. İşinin gücünün dalıca. Sonra da toğlu düşürtdüm həyətə. Biraz orada oynadı, dedi, güldü, başı qarışdı. Düşüb həyətə. Qızım, ora bax. Ha qızım, ora bax. Bu qız düşüb həyətə. İstirahət eləmək istəyir. Gəzməyə düşüb. Hava alır. Hə, tutuş. Yine kuziceyim, mozmi. Balam hava alır. Plan yeni gedir hazırlığa. Dərsi çoxdur bu uşağın. Oxuya-oxuya alim olacaq. Görək nə tər olacaq. Tapçıqa ilə gediriz. Əziyyət verib seyredəcəyim. Bu da mənim zibillərim. Orxideyam getdi zibilə bacılar. 45 manat yoxsa 50 manat pul vermişdi o gülə. Tulluyuram gedir. Yatdı get yaxşı. 6-ya bas. Sağ ol. Dərsləri yaxşı oxu. Yaxşı. Danışa getdi. İnsan nə qədər danışar, heç mi yorulmaz. İnansız beynim çatlayır. Bütün gün uşaq danışır. Gözləyib bu 6-da dayansın. Sonra çıxaq gedək. Böyümüzə, işimizə. Şu. Sağ, salamat təhvil verdik müəlliməsinə. Gedək. Gedək görək nə var, nə yox. Bundan 1 saat yarım vaxtım var. Bu saat ərzində nə edə bilərəm, nə məsələ görürsünüz. Gedim yatım, dincəlim, yoxsa evin işlərini görüm, yoxsa video çəkim. Qızlar, necəsiniz? Çoxdan öz baxımı da eləmirəm. Onun ucu qırışmaq istəyir. 33 yaşında. Tezdə sizə yoxsa yaxşıdır. Çünki bizə qismət oldu. Ay Allah, necə sevinirəm. Ay Allah, stolumuz gəlir. Necə sevinirəm. Asara gedirsən. Sən də fürsətdən istifadə qaçırsan elə çölə. Nə var çöldə? Nə töküblə yığmağın qalıb. Bizim stollarımız gəldi. Bəli. Axır ki, bu xoşbəxtlik bizə də bu bəyin sayəsində qismət oldu. Necə böyük xoşbəxtlikdir, danışsam dillərə dəstan olar yəni. Mən indi söndürdüm onu. Hava soyuq idi, otaq sərindir. Bu gözəl stolumuzu birləşdirməyə çalışırıq qızlar. Bu oğlan da Meşxəyədən gəlibdir. Bəli, atan evimizə axır ki stol aldı, bizi xoşbəxt edibdi. Sən də xoşbəxtsən oğlum? Sevinirsən? Bəli, mən də sevinirəm hal-hazırda. Çox yaxşı. Deməli, biz bu stolsulu almışıq 280 manata. Əriyyatdan almışıq. İnşallah quraşdıraq, tam halını sizə göstərəcəyəm. Keyfətli stol oxşuyur. Mənim ayağım. İnşallah ki, yaxşı işlədərik. Uzun illər gedər bizimlə. Mebelin rəngi ilə uyğundur. Baxın, görürsünüz qızlar. Mebelin rəngi də bozdur, tünd bozdur. Bunda rəngi açıq bozdur. Torul necə sevinir, necə xoşbəxtdir. Yeni bir qurbanı. Abla ne oldu? Ben hiç çıkmadım. Ayağımı ilişikti. Sonunda axır ki dostluğumuz quraşdırıldı. Böyük bir xoşbəxtlikdir. Hə Tutu? Yaxşıdır, bəyəndin? Razı qaldın? Bir dənə dalaq. Ne yiyirsən bir dənəsində? Biri bəsləmirsən. 2 nəfər. Niyə? 2 dənə bunu uçdu. Bəs eləmir sənə biri? Ayrıca bir dənə də uçdu. Yəni belə şeylər. Boya 2 dənə. Hə qızlar, deməli indi bir dənə qaldı bunun üstünə kliyonka almaq ki, bunun kliyonka üstü cızılmasın. Çünki üstü şəffafdır.
Heyfdir də, daha doğrusu ağdır da, yəni Bəli. belə səliqəli də cızılmasın. Noxanda da vardı. Cızılmışdı orası. Oxadakıları çoba işlədiblər də, nə qurban. Hatta işledim ama bizimkiler mis gibidir, mis gibi. Bu yenidir, təzədir. İnşallah ki, ömrü uzun olar, əsas səliqəli qalar. Var mı bir şey tanıştırdım? Çünki mənim ən sevdiyim şey stolun üstü ləkəsiz olmaqdır. Allah hələ də inana bilmirəm, buranın stolu gəldi yerinə. Ay doğru, neçə ay keçib üstündən. Bir 4 ay var da heç olmasa. 4 ayda burada stol yoxdur. Özümü hələ də şey istəyirəm, qəribə. Amma elə bilmirəm ki, o birisi stoldan biraz balacadır, hə? Doğru, yoxsa yox? Yok. O birisi stol bundan elə biraz iri idi. Ya da mən elə gəlib. Niyə sən bıçağı? Niyə sən qayıtsın? Demədim, sən onu əlində dişdə ye, bala. Nasıl xeyir olsun, gözəl qızlarım, necəsiniz? Yeni bir vloga başlayıram. Bugün 6-cı gündür, evdəyik. Bəlkə də çölə çıxarıq, bilmirəm. Hava çox sərindir, yağışlıdır. Əslində heç sevmirəm bu havaları, ancaq nəsə bir qəribə içimdə xoşbəxtlik hissi var. Allah xoşbəxtliyimi bozmasın. Belə çox zövq verdi bu hava mənə nəsə. Elə bir ki, insanı evinə çağırır, nə bilim, evində olmağa, bu istiliyi hiss eləməyə çağırır. Nəsə qəribə bir duyğular yaşıyorum şu an. Uşağımla kocam gediblər çörək almağa. Bu yağışda uşağım bütün islanacaq. Dəcəlim dedi ki, mən də gedirəm. Dedim, ay bala, bəsdir, amma qulaq. Neyse. Bu isə mənim güllərim, çiçəklərimdir. Görün necə maşallah, maşallah gözəldilər. Bu gül mənim qonşum vermişdi. Nə qədər balası oldu. Mən də onları ayırdım. Belə ayrı-ayrı gül qabları əkmişəm. Bu isə sudadır. Bunu da əkməliyəm. Gül qabı almalıyam onun üçün. Alanda onları da əkəcəm. Əvvəl balkona qoydum. Əvvəl bura qoydum. Burada qurudu. Sonra keçirdim bura. Daha doğrusu balkona. Orada biraz özünə gəldi. Sonra getdim qoydum balkonun belə pəncərənin qabağına. Bir dənə pəncərənin qabağında olmağın şeyi pisdir ki, orada arada mən özümə nəsə əlimdən nəsə qoyurdum. İndi onları qoya bilmirəm. İndi eləməyib yoxdur, əsas odur. Güllər qəşəng yerdə dursun. Çünki zaten balkon, pəncərənin qabağı gülün yeridir. Səhər açılıbdır. Yemək üçün çay qoymuşam üstə, yemək pişirəcəm. Qazın üstü yağlıdır. Niyə silmirsən deyə soruşsaz. Çünki bu günləri yenə qızartmalıq işim var. Ona görə istəyirəm onu da eləyim. Dünən kartofla kotlet qızartmışdım. Dünən ona görə. İndi də ki, açaq qabyanımızı. Ay qızlar, mən bir şey eləyirəm. Deməli, bu çaynikin içindəkinin dəmir-dümürünü götürdüm və bunu qoydum yuyulmağa. Görün necə təmizdir. Bunu heyif ki, əvvəlki halını göstərmədim də sizə. Əvvəlki halını görsəydiniz, qorxardınız. İndi necə gül kimidir də, yəni. Heç arasında da heç nə olmur. Düzdür, qapağını bir dəfə qoyub burada xarab eləmişəm. Bu stəkan qapağıdır. Amma belə bunun qapağını çaşıb burada qoydum. Yandı. Yandı deyəndə, yəni qırıldı da, xarab oldu. Bu isə mənim dünənləri mürəbbə pişirmişdim. Onun qabıdır. Onu da belə gül kimi yuyub. Görün necə gözəldir. Buraların hamısı şirə idi də, yəni təsəvvür edirsiniz. İndi isə çiçək kimidir maşallah. Qabyanıma tıfı maşallah. Bu sağ olsun. İşlərimin çox hissəsini görür. Mənim nə qədər işim azaldıbdır. Nə deyəcəkdim? Ətim var, qoymuşam çölə. İstəyirəm bundan qəşəng soz edeyim. Soz deyəndə suyu bol olan qəşəng bir yemək edeyim. Bu isə şordu. Toğrula görə qoymuşam çölə. Meyvə ilə qatacam, yesin. Sonra qızlar, stolumuzu görmüsünüz artıq. Bu mənim böyük bir xoşbəxtliyim. Stolumuz var axır ki evimizdə. Ondan sonra bu qaysıdır. Yuyumuşuq, yığmışam ora. Bizimkilər gəldi. Gedim görüm nə qədər islanıblar. Bunları buraxdıq gəlsinlər içəri. Hə, qızlar, nə deyəcəkdim? Deməli, buranı da maksimum şəkildə sərgəli saxlamağa çalışıram. Ancaq çalışıram. Hələ ki, tam o istədiyim sərgəyə nail olmamışam. İndi inşallah ki, olaram. Bura belədir. Bacınız buranın divarının aboyunu dəyişmək istəyir. Kafasına koydu bunu bir kərə tüşlər demiş. Və əslində nə istəyirəm? İstəyirəm bunu görürsünüz də aboyu sökülür. İstəyirəm bunu belə söküm hamısını. Ağ rəydə qalsın. Sonra da baxım görüm nə edirəm.
Neysə belə ideyam var, hələ tam həyata keçirməmişəm. Bu isə mənim kontrabasda. Pijama şalvarı ilə qısa qol adi köynək. Bəli, hələ əynimi dəyişməmişəm. Bu şkaf təmizlənməlidir. Bu günlər onu eləmək istəyirəm. İçərisində təmizləyəcəm. Ümumi, yəni ayaqqabıları falan da sərgiyə salmaq istəyirəm. Baxın. Buralar zatlar da biraz qarışıqdır. Sonra buralarda qarışıqdır. Gələn aydan torlu üzgüçülüyə idim, onu aparmalıyım. Ona görə istəyirəm bu işlərimi həll edəyəm. Sonra hamamda bir-iki işlərim var. Banka şkafında bir-iki işim var. Bu qızı görmüşsünüz, bu qızı. Və görək nələr alıblar. Tapşırdıqlarımın bəziləri ümumiyyətlə alınmayıbdım. Bayaqdan ona görə deyinirəm. Çörək alıblar. Sonra bunu alıbdır. Unutma ki, bugün sünnet eləmək istəyirəm, görün bəlkəm. Sonra yumurta. Sonra bu nədir? Sosiska və kartof. Sonra gördüyünüz kimi təmizləmişəm. Bu xanın ağzına plyonka işi var. Götürdük plionkamızı. Broşkamız da varmış yerdə. İşləsin görək nə tapır, neyinir. Minnoş. Zayetkası qutarıb. Niyə bilmirəm? Yəqin zayetkası qutarmışdı. Bunlar mənim kargolarımdır qızlar. İstəyirəm açım. İndi mi açım, yoxsa birazdan mı açım? Açaq məncə də. Çünki ucu vaxtı keçir. Neçə vaxtda açmaq istəyirəm, qalır elə ortaqda. Yaxşısı açaq. Niyə açmırdım? Heç işlətmirdim də. İnanırsınız, açmadığıma görə işlədə bilmirdim. Çünki başım qarışıqdır. Ona görə gəlmişəm, bunları açım sizin üçün. Baxın, belə bir köynək almışam. Sonra elə gözəl bir şey almışam. Elə gözəl, inanırsınız. Şoka düşəcəksiniz ki. Nə də aldım. Deməli, belə bir saxlama qabımı deyim, saxlama dəmirlərimi deyim. Belə bir məhsuldur. Bunu işlədirik hamamda. Hamamda bununla nə edəcəyik? Deməli, mənim hamamımı bilirsiniz də, Midanın hamamıdır. O, çoxdankı, yəni, çoxdankı deməkdir, daha doğrusu, köhnə tip remontdur da, belə. Ona görə hamamı istəyirəm ki, yeniləyəm. Və oranı yeniləyəndə oradakı belə saxlama qablarından belə bir şeylərdən istifadə edəcəm. Fərqli bir ab-hava yaratmaq istəyirəm. İnşallah onu eləyəndə sizin üçün videosunda çəkib paylaşacağım. Bunu da Trendyoldan almışam və materialı dəmirdir. Yəni plastik deyil ki, 2 dənə şey qoyasınız, əsilib tökülər. Yəni bu dəmirdir. Bundan da arxain olaraq qoyuruq yerinə. Sonra mənim bir neçə baxım məhsulum bitmişdir. Və neçə vaxtdır ki, alacam deyə qalırdım. Əsas məsələ nədir sizcə? Serum. Serumum qutarmışdı. Belə bir serum almışam. Tərkibində deməli hidrolik asid, kollagen, bir də glutamine nəysə, o yanmadıq, ondan var. Yəni deyilənə görə yaxşı bir şeydir. Və rəngi də qırmızı fason rəngdədir. Yəni inşallah ki, istifadə edib faydasını görəcəm deyə düşünürəm. Sizə də bölüşəcəyəm. Onu deyim ki, mən əvvəl işlədirdim L'Oreal'ın serumlarını. Onlar da qəşəngidir. Onlar da belə deyək də istifadə edirik, gördük. Onlar da yaxşıdır. İndi keçsin buna. Bu da fərqlidir. Yəni bunu da yoxlayaq görək bu necə çıxacaq. Bu firmanı da çox tərifləyirlər. Deyirlər ki, məhsulları həmişə keyfiyyətli olur. Və burada SPF-imiz var. SPF yayın olmazsa olmazıdır. Məncə yayın yox, daha doğrusu qışı da istifadə edirlər. Amma biz Azərbaycanlıyıq, axı hələ o qədər oliqarxlaşmamışıq ki, dərimizi hər vəziyyətdə qoruyaq. Ona görə də mən əsasən yayda istifadə edirəm. Belə paketlənmiş formada gəlir hamısı ayrı hissədən. Və bunu da yeni qiymətli yerləşdirəcəm. 50 SPF, yəni UV, nə bilim, sonra UVB işıqlarına qarşı qoruyur. Sonra bu firmadan məhsul çox sifariş etdiyim üçün mənə belə bir nəmləndirici krem hədiyyə göndəriblər. Mənim artıq nəmləndirici kremim var. Krem kodan almışdım, bilirsiniz. Ancaq bunu da hədiyyə göndərdiklərinə görə təşəkkür edirəm. Və düşünürəm ki, bunu da istifadə edəcəm.
Bu bütün tip üz dəriləri üçündür. Yəni hədiyyə olduğuna görə elə göndəriblər ki, hamı istifadə edə bilsin və sroku 2029-a qədərdir. Ürək rahatlığı ilə saxlayıb o birisi qurtaranda istifadə edə bilərəm. Ən sonda isə və ən lazımlı məhsul deyərdim. Saçlarım tökülür dip hissədən, ən çox da bu hissədən tökülür və bura mənə lazım idi belə bir şey. Düzdür, sonradan bu endirmə düşdü. Şampunu, serumu, plus da ki bu fıskırdan nə deyirsiniz buna, sprey. Spreyinin qiyməti 17 manata düşdüyü vaxtlarda oldu. Mən bunu almışam 12 manat neçəsə qəpik, belə bir şey olmalıydı. Bunu da istifadə edəcəm inşallah. Ümid edirəm ki, faydasını görərəm. Çünki çox böyük ümidlə bunu gözləyirdim ki, saçlarımın dibi tökülür. Qapağını qoparda bilsəm. Çıxarda bilsəm. Ay bacı, bu niyə çıxmadı? Hə, çıxdı axır. Baxın, bu dip hissələri görürsünüz. Mənim əsasən problemlərim bu dip hissələrdədir və əsasən də elə bura istifadə edəcəm. Çünki elə biləm ki, başqa elə bir şey dərindən tökülmə yoxdur deyə istifadə eləməyə də ehtiyac yoxdur. Elə sizin də gözünüzün qarşısında istifadə elədim ki, görəsiniz. Deməli, nə iyisi verib? Nədir bunun tərkibi? Saf biberiye suyu. Əslində deyirlər ki, soğan, sarımsaq, soğan yox, sarımsağı kəsirsən kirə, onu dibə sürtürsən saç diblərinə, o da faydalıdır. Amma indi o köhnə metodlarla yox da, yeni məhsullarla yoxlamaq istədim. İnşallah ki, siz də almaq istəsəz, görün nələri almışam, yaxşıdır, təriflənən məhsullardır, ona görə siz də ala bilərsiniz. Mən elə biləm ki, keçən dəfə aldıqlarımı paylaşmışam, ona görə də onu paylaşmaq fikrimdə deyiləm. Təkrarən video olmasın deyə. Bunları da neçə vaxt almışdım, işlətmirdim, qalmışdı burada. Axır ki, bunları da işlətməyə başlayaq. Çünki artıq videosunu çəkmişik, bəli, ürək rahatlığını işlədə bilərim. Qızlar, belə. Bunları atım geçsin. Daşı davam edək, işlərimizi görməyə. Çünki evin işləri biraz yığılıb. Yığılmayıb daha doğrusu şey olur. Neyse, davam edək. Bıçaq oğlan nə edir? Meyvə yiyor, bəli. Deyir ki, ana mənə meyvə verir. Deyirəm ki, bala gözlə işimi görürüm, sonra verəcəm. Deyir, yox, mən təcil istəyirəm. Dedim onlara, bu meyvə, bu da sən. Yu, təmizlə, qozabağı ye. Hə, Tutu? Bəli. Asta-asta yu, batırım ortalığı. Bir meyvəni qəşək gözlə, meyvəni yumursan, görürəm səni. İsə nə edirəm? Yemək bişirməyə çalışıram. Hal-hazırda yarım qalmış bir dənə soğanı var. Onu doğrayacağım. Çünki heyf etmək istəmədim. Qənaət mətbəxdən başlayır. Prinsipinə əsaslanaraq hal-hazırda para soğanımı doğrayıram. Bunu birinci qəşəng soyum. Bozbaş eləyəcəm. Desəz niyə? Çünki hava sərindir. Birazdan bozbaş yeyiləsi olmayacaq. Yəni havalar isinəndən sonra istəsək də sulu yemək yeyə bilməyəcəyik. Ona görə deyirəm, nə qədər ki hava sərindir, bu bəylərin qarnına qəşəng sulu yeməklər getsin. Sonrasında da Allah kərimdir. İnşallah yaxşı olar. Düzdür, kuxnamızda kondisionerimiz var. Amma yenə də isti havada getmir məncə sulu yemək. Bəs sizin evdə sulu yemək yeyilir, yoxsa yox? Rəydə yazın görək. Bacınız bunu doğrasın, sonra keçsin. Yeməyi əsas üstə atın. Evi düzdür, təmizləmişim, səliqəli dursun. Üstə yemək qalmışdı, əti qaynatdım. İndi də bunu üstə atacağım, sonra keçib dincələcəyəm inşallah. Görün bu qız nə edir? Hara gedirəm, gəlib ayağımın üstündə uzanır. Ay balam, ay uşaq. Bax görsən. Düz ayağımın üstündə uzanıb, ayağımı hərəkət etdirmir, vicdanım sızıldayır ki, mən nətər durum. Bu xanım belə uzanıb burada, necə durum mən? Ay bir şey, Miya, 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 Miya. Miya necədir? Ay bala, ayağımı götürməliyəm, işim var. Üzürü səndə xanım, çünki tərpənməliyəm, yemək pişirirəm. Bax. Demək olar ki, qovrulub. Çox qovurmuram mən ümumiyyətlə soğanı, dəhşət qızarmış istəmirəm də. İndi də üzərinə pomidorla biber əlavə edirəm.
Biraz da belə qovrusunlar, sonra davam edək. Deməli qızlar, yeməyi əlavədən suyu var idi. O suyu belə yığdım plastik qaba. İndi qoyacağım marazinika donsun. Sonra bu suyu istifadə edəcəm hər hansı bir supu bişirəndə. Burada da yeməyim üstədir. Suyunu biraz çox eləmişəm. Çünki istəyirəm ki, sulu yemək yesin. Yəni, o qədər susuz yemək istəyirlər ki, baxıram, deyirəm, bu işin axırı hara gedir. Bunun da içində çeşmə var. Bunu da boşaldaq, özünə otaq geçsin. Bu mebelin ən sevmədiyim tərəfi çox, yəni şkafları dardır, ensizdir. Heç nə yerləşdirmək olmur da bura. Çox əsəbləşdirir bu mebel məni. Prosto çarəm yoxdur. Hələ ki çarəm yoxdur. Yoldaşım da ki, eləyərik dediyi şeyi bir il ancaq eləyir. Ona görə çox düşünmüyorum şu an. Bura şkafı yığdırmaq istəyirəm, ay bacı. Deyirəm, oradan bir şey çıxan deyil. Bu boydan boya bura şkaf yığım. Necə fikirdim? Elektronları heç onu sonra qoyaram. Məsələn, saxlamaları falan qoyaram bu tərəfə. Gəldim, bu oğlana eşlik eləyirəm. Çünki bu istirahət eləyir. Xeyr olma, istirahət eləməyim dedim və gəldim. Oturmuşam, dincəlirəm bu balacayım. Torla hədiyyə almışam. Dərsini yaxşı oxuyur. Dərslərində məni incitmir deyər. Gözün yumsun. Açırıq. 1, 2, 3. Teşekkür. Getdin hara və video qaldaq vurdun. Beğendim. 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 Beş. 100. Başka ne istersen onu yapsın ya. Aç. Yenciyim. Deməli qızlar, bu nədir? Bu rəngləmədir. Bundan bir dəfə də torla almışdım. Göstərdim oldu, o da var. O nədir? Nə edirsən? O da ikisindən bir tane vardı. Bu da onun təzələridir. Bax, gör bunun içindəkilər nədir? Onun başını bırakda da onu rəyləmişsin usta. Bax. Bu nədir? Uzay adamıdır. Baxın, uzay adamı. Sonra buna da bax, buna bax, top. Yox, bu uzaydır. Bu yer kürəsidir. Rəngləyərsən bunu. Rəngli, fərqli rənglərdə. Baxın, bu yer kürəsidir. Hansı rengi bir yere koymak istedim. Tapmasan ondan sonra yenə alarıq. Narahat olma. Bu da roketdir. Baxın qızlar. Roket. Göyə uçacaq. Wow! Uçacaq aya. Wow! Birə gedəcək. Bu da roketdir. Diyan bir yan yandırma. Bir tanesi de şurada. Onu şöyle koyalım. Bu da onun renkləridir. Bir dənə mavi rəngi var, bir dənə də yaşıl rəngi var. Bunun qiyməti 1 manat 10 qəpikdir. Uşaqları həm sevindirirsiniz, həm də ki vaxtı keçir, yəni. Vaxtı səmərən istifadə edin. Məncə də. Beğendim. İndi rəng deyirsən? Bəli. Ey bakayım. Heyecanlıdır Toru. Uy, heyecanlıdır. Altına çaldı bu kitapçı. Kağız qoyaq. Hə, safetka qoy da istəyirsən. Yeməyimizi çəkeyim. Yavaş. Bu mənim ağzı gəlir. İnsan onunla məşğul ol. Əli soğuk tut o şeyin içərisinə. Əldə batırdı. Mən Əliyyənin yeməyi çəkəm. Sən də onu rənglə. Haqqında danış gör nədir elə. Yani bu yumuşaya ne değildi sana yanından çıktı. Yer kürəsi. Yer kürəsidir. Bu ise raketdir kosmosunda. Bu da nedir de? Adı neydi bunun adı? Biri də adamdır da. Adamdır. Sor. Deməli o deyir ki, raketə minir adam. Göyə uçur, kosmosa uçur. Yer kürəsindən uçur gedir göydə. Yani başka. Bilmem. Ben de görmüşüm ama. Ay toğru, bal toğru. Gözləyəməzən toğu. Ben heyecanlıyım bu hədiyələrdən. Ben bunların hamısını saxlayacağım. Böyüyəndə baxacağım, görüm hamısını mən eləmişəm. Mənə su da lazımdır yana. Su neyse onsuz da sulu. Yox yani su yiyəndə üstündəkilər getməyəcək. Sonra qarşı rəngə olacaq. Necə olur Totu?
birinci dünyanın içi babası yaşıllığı onlara ev deyirlər. Buna bax nə qədər içeri su sıxdı. Amma bu mavi rəngdirlər, o da dənizlidir. Deməli dünya iki rəngə boyadılar. Yaşılla mavi. Bəli. Nə gözüm. Amma bayramı rəngdə də yaşılla mavi bu adam. Deməli bu qız biz bu tərəfə gələn kimi gəlir bura. O tərəfə gedir ora. Tək qalmaq istəmir bu qız. Bu qız çox qalmaq istəmir. O bunun canı yanmasın. O bunun canı yanmasın. Bezdirməkdən zövq alıram. Bu həyası bezdirməkdən zövq alıram. Meymundur bu, meymun. Çayımızı qoymuşuq, torunla içirik. Yemək yemişik, çay içirik. O pultu da ver mənə, bir arada mən də çevirim görüm nə göstərirlər televizorda. Ver, verirəm, ver.